Hamiləliyin izlənilməsi zamanı ilk növbədə döl kisəsinin uşaqlıq boşluğunda olduğundan əmin olmaq lazımdır. Əgər döl kisəsi uşaqlıq boşluğundadırsa, yod kisəsi və yaxud da sarı cisim kisəciyi izlənilirsə, 5-ci həftədə embrion qeyd olunur, vizualizasiya olunursa, 5 həftə 5 gün, 6-cı həftədə embrion ürək vurğusu izlənilirsə, hamiləliyin normal getdiyi haqqında məlumat toplamış oluruq. 5 həftə 5 gün və yaxud 6-cı həftəsində ilk dövrlərdə ürək vurğusu 90-110 arasında olur ki, bu normaldır. Embrionun inkişaf etdikdən sonra ürək vurğusunun da yüksəlməsi, yəni 120-160 arasında olması müşahidə olunur. Əgər döl kisəsi uşaqlıq boşluğunda deyilsə, diqqətli müayinə olunmalıdır xanım, çünki atipik hamiləlik müşahidə oluna bilər. Atipik hamiləlik zamanı döl kisəsi borularda, yumurtalıqda və yaxud da qarın boşluğunda olmuş ola bilər. Bəzən heterotipik hamiləlik müşahidə olunur ki, bu döl kisəsinin həm uşaqlıq boşluğunda yerləşir, digər döl kisəsi isə borularda, yumurtalıqda və ya qarın boşluğunda müşahidə olunmuş olur.